Nazirlik tərəfindən mənə bildirildi ki, onun muavini kimi özünü təqdim edən Pərviz adında bir şəxs, jurnalist mənə gəldi, bildirdi ki, biz səni tanımırıq, sən bizdə növbədə deyirsən. Ondan sonra yenidən mən nazirliyə müraciət etdim məktub vasitəsilə. Nazirlikdən də mənə bildirdilər ki, sən imtiyazlı şəxs deyirsən, sən bizdə növbədə deyirsən. Mən belə başa düşürəm ki, mən 10 milyonlu xalqın qabağında bu Fazil müəllimin verdiyi informasiya tamamilə dezinformasiyadır. Sərdab rayonu Gərdəbil kənd sakini Abdullayev Vasif birinci qrup gözdən əlildir. O qeyd edir ki, digər 4 ailə üzvü də birinci qrup gözdən əlildir və eyni zamanda ağır mənzil şəraitində yaşayırlar. Bununla bağlı Sosial Müdafiə Nazirliyinə müraciət edən, əvəzində isə heç bir real cavab ala bilməyən vətəndaş, Nazirliyin və icra hakimiyyətinin yalanlarını faktlarla ifşa edən çıxışını kanalımıza göndərib. Mən Abdullayev Vasif Bəylaroğlu, Zərdab rayonu Gəndəbəl kənd sakiniyim. Birinci qrup gözdən əliləm. Ailədə 7 nəfərik. Ailə üzvlərimizin 5-i də mənim kimi birinci qrup anadan gəlmək gözdən əlildir. Mənzil şəraitimiz çox ağırdır. 1960-cı ildə tikilmiş mənzildir. İndi artıq qəzalı vəziyyətdədir. Mən bununla bağlı Zərdab rayon icra hakimiyyətinə müraciət etdim 2016-cı ildə. Məni mənzil növbəsinə götürdülər 2016-cı ildə yanvarın 1-də. Bax, bu da onun sərəncamıdır. Mən sizə göstərirəm. Bundan sonra mənim sənədlərim göndərildi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə. Mən orada növbəyə alındım. Və bir müddət sonra mən nazirliyə müraciət etdim növbəlik haqqında məlumat bilmək üçün. Mənə bildirdilər ki, belə bir növbəlik yoxdur. Sən bizdə növbədə dörsən, sənin siyahıda, bizim siyahımızda, növbə siyahımızda adın yoxdur. Və sonra mən Real televiziyasına müraciət etdim. Real televiziyasında məsələ işıqlandırıldı və bu məsələdən sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat katibi Fazil Talıbov efirə müsahibə verdi və orada bildirdi ki, 2019-11 iyun ayında cənab prezidentimizin 2019-11 iyun ayında verildiyi sərəncamına görə yeni bir yaşayış binası tikilir gözdən əlillər üçün və Vasif Abdullayev də icra hakimiyyətində, Zərdab rayon icra hakimiyyətində növbəyə alınıb, sənədləri bizdədir. Vasif müəllimin növbəsi çatdıqda biz müsahibənin olduğu kimi çatdırıram mən sizə. Biz Vasif müəllimi evlə təmin edəcəyik və heç bir problemdə yoxdur. Bundan sonra mən yenidən nazirliyə müraciət etdim. Nazirlik tərəfindən mənə bildirildi ki, onun muavini kimi özünü təqdim edən Pərviz adında bir şəxs, jurnalist mənə gəldi, bildirdi ki, biz səni tanımırıq, sən bizdə növbədə deyirsən. Ondan sonra yenidən mən nazirliyə müraciət etdim məktub vasitəsilə. Nazirlikdən də mənə bildirdilər ki, sən imtiyazlı şəxs deyirsən, sən bizdə növbədə deyirsən. Mən belə başa düşürəm ki, mən 10 milyonlu xalqın qabağında bu Fazil müəllimin verdiyi informasiya tamamilə dezinformasiyadır. Mən aldadılmışam. Mən buna görə də çox hörmətli möhtərəm prezidentimizdən kömək istəyirəm. Bu məsələyə aydınlıq gəlməsinə kömək istəyirəm. Mənə köməklik göstərməyini xahiş edirəm. Mən inanıram ki, əminəm ki, mənim bu müraciətimə cənab prezidentimiz səsimə səs verəcək, inşallah. Bax, bu da mənim sübut üçün ələlik knişkalarımızdır, ailə üzvlərimizin. Bax, göstərirəm. Bu 10 milyonlu xalqın qabağındır. Bu da mənim sərəncamım. İndi mənə xahiş edirəm, mənə bu çıxılmaz vəziyyətdə mənə köməklik olunsun. Ancaq mənim son ümidim Respublikamızın prezidentinədir. Təşəkkür edirəm. Sağ olun.